Qarabağın UEFA Çempionlar Liqasının birinci təsnifat mərhələsindəki rəqibi Lech Poznan klubu olacaq. Lech Polşanın Poznan şəhərində qurulmuş futbol klubudur. 1922-ci ildə qurulan Lech adını bir neçə dəfə dəyişdirmişdir. 1933-cü ildə 1994-cü ilə qədər Polşa Dövlət Dəmir Yolları rəhbərliyi ilə yaxın olduğu üçün klubun adı Kolejors, yəni Dəmir Yolu işçisi olub. Lech Polşanın 1-ci liqasında ilk dəfə 1948-ci ildə çıxış edib. Lechin ən parlaq illəri 1980-1990-cı illəri əhatə edir. Lech klubu Polşada Legiyadan sonra ən çox azarkeş olan klubdur. Klub oyunlarını 41609 nəfərli Poznan şəhər stadionunda keçirir. Lech 8 dəfə Polşa şempionu, 5 dəfə Polşa kubokunun qalibi və 6 dəfə Polşa super kubokunun qalibi olub. Klubu 50 yaşlı mütəxəssis Maciej Skorza çalışdırır. Klubun heyətində 4 oyunçu milliyə çağırılıb. Bunlar Polşa millisində çıxış edən Bartosz Salomon, Gürcüstan millisində çıxış edən Nika Kvereskili və İsveç millisində çıxış edən Jakub Kallström və Slovakiya millisində çıxış edən Lubomir Šatkadır. Lech klubunun heyətinin ümumi dəyəri 44 milyon avrodur. Qarabağda isə bu məbləğ 14 milyon avrodur. Lechin heyətindəki ən bahalı oyunçu Jakub Kaminskidir. Onun transfer dəyəri 10 milyon avrodur. Qarabağda isə bu oyunçu Kadi Borgesdir. Onun transfer dəyəri 1 milyon 200 min avrodur. İlk oyunlar 5-6 iyul, cavab oyunları isə 12-13 iyulda keçiriləcək. Lexa bəzən Azərbaycan klublarının qənimi də deyildilər. Onlar vaxtı ikən Xəzərlənkəran və Interi məğlub etmişdilər. Amma indiki Qarabağ nə Xəzərlənkəran deyil, nə də Inter deyil. Inter və Xəzərlənkəran gücünə görə hazır ki, Qarabağdan qat-qat geri qalır.